Azərbaycan Respublikasının sabiq Səhiyyə naziri Oqtay Şirəliyev dünən oktyabr ayının 3-də Xəzər rayonu Şüvalan qəsəbəsindəki evində 75 yaşında dünyasını dəyişib. Bununla bağlı Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Xidmətinə məlumat daxil olub. 17:30 radələrində briqada heyəti dərhal ünvana cəlb olunub, lakin həkimə qədər ölüm faktı qeydə alınıb. Qeyd edək ki, sabiq Səhiyyə nazirinin vida mərasimində onun yaxınları, dövlət və ictimai xadimlər, şəhər sakinləri iştirak ediblər. Mərhum Yasamalda Qurd Qapısı qəbirstanlığında dəfn olunub. Fatiha. Buyurun, buyurun. Come on.